Erzan Bey hoş gördüğü günleri 30 tarih hapis cezanız bitti. Azarlıqdasınız. Hadisə necə oldu? Deməli, dekabr ayı idi bu hadisə olub, bu bizim o rayondakı olayla bağlı. Mən o polisçi ilə bir yer vardı orada rastlaşanda, gördüm həmin o polisçi, Həmzatlı polisçi çayxanada özü üçün qalyan hazırlayır. Gəldi mənlə aqressiv formada görüşəndə, dedi ki, görsünüz qayıtdım yenə də rayona, uşum belə ifadələr vermişəm. Qayıtdım rayona, yenə də mən öz bildiyim qohumum falan kəsərdi, falan kəsərdi, falan kəsərdi. Konkret kimlərin adını? Konkret o vaxtı mənə yenə də deyirəm, heç sayından da çəkinmədən deyirəm, qoy buna tədbir görsünlər. Mənə gəlir ki, bu tədbir görülməli məsələdir. Konkret ad çəkmişdi ki, mən vilayət müəllimin qohumuyam. Bu konkret adı belə çəkmişdi. Mən də ona demişdim ki, yəni bu qohum olanda nə olar ki, bu özbaşınalıq eləmək olmaz. Həmin o polisçi rayonda böyük olay olmuşdu. Polisçinin vuran, o bıçağına vuran qız bir növ həbsxanadadır. Həbsxanadan da məktublar yazıb ki, məni bu Həmzə nəyin ki başıma oyun gətirdi, Bakirəliyimi pozdu. Onunla bağlı bir sual verim. Yəni siz həbs olunandan sonra Daxili İşlər Nazirliyi məlumat yaydı ki, bu yalan sözdür, belə olmayıb, evdən qaçıb. Sizin əlinizdə faktlar var mı ki, onunla bağlı? Bəli, qızın oradan... Sizə kim müraciət edir? İndi mən Allah qoysa o faktları bir-bir təqdim eləyəcəm. O təqdim də o olacaq ki, qızın öz əl yazması, ondan sonra vəkilinlə danışığı, qızın atası gəlib kimlərlə nə tər danışıb, qızın başına gələn. Hətta o qız bildirib ki, məni tək Həmzə yox, Həmzə ilə bir otaqda oturan iş yoldaşları, onlar da mənə namusuna sataşıblar, onlar da mənə zorakılıq, özə bağışlasınlar efirə baxanlar, qeyri-qanuni zor tətbiq eləyiblər, cinsəl əlaqədə olublar. Yəni bu barədə mən sözümü demişəm, yenə də deyirəm. Həmzə o bıçaqlanıb gedəndən sonraki rayona qayıtmamaq məsələsi qoyulmuşdu ortalığa. Rayon cəmaatında ictimai qınaq oldu ki, bu polisin belənsinə özbaşınalığı. İndi qeyb yoxdur, qayıtdın rayona, heç olmasa biraz vətəndaşlarla xoş münasibət göstərginə. Elədiyi əmələ qarşı özünə bəraət qazanmaqdan əlavə, elədiyi əməllə özünə şan şöhrət kimi danışırdı adamlarla. Onun üçün biz rayon polis şöbəsinin rəisinin yanına da müraciət elədik ki, bu rayona qayıtmasın, ayıbdır. Bu faciələr oldu, belə bir rayon daxilində, ictimai daxildə bu çox ayıb gətirən bir məsələdir bu rayon üçün. Məhəl verən olmadı, axırda oldu ki, şərri bir həbs elədilər, 30 tutqa həbs elədilər. Aparıb başqa-başqa idarədə, polisdə. Qayda həbs olunma şəraitinə necə? Yəni siz... Həmin məsələni ictimailəşdirdiniz, yəni Həmzə ilə bağlı sizin polemika var idi çayxanada. Ondan sonra jurnalistlərə açıqlama verdiniz və ondan bir neçə gün sonra Bakıda həbs olundunuz. Bəli, bəli. Bu həbs olunmaq anı ilə bağlı nə deyə bilərsiniz, necə həbs olunmaq? Deməli, mən ayın 13-ü, yanvar ayın 13-ü jurnalistlərə müsahibə verdim. Elə yanvar ayın 13-ü də Bakı şəhərində həbs olundum. Yanvar ayın 13-ü səhər-səhər mən jurnalistlərə müsahibə verəndən sonra Bakıya gəldim. Bir dostumla görüşdük, dostlarımla, yoldaşlarla görüşdük bir məsələ üçün. Oturduq çörək yiyəndə Bakı Şəhər Baş Polis İdarəsi və 8-ci Sabah İranın 8-ci polis bölməsi ilə Sabah İranın polis idarəsinin bütün əməkdaşları elə bir cinayət ki, böyük bir cinayətkar həbs edirlər. Böyük qrupda bir 20-dən yuxarı polis əməkdaşları mənə həbs elədilər. Həbs elədilər, zəyin ki, mənə demədilər sənə həbs edilirik. Sadəcə olaraq bizim hamımıza dedilər ki, sizi polisə dəvət edilirik. Bakı Şəhər Baş Polis İdarəsində. Biz də 4 nəfər yoldaş, Nicat Abdullazadə, Ceyhun, bir də Fuad adlı dostum. Dördümüz də gəldik polisə, bunlarla ədəb ərkanla, mündüyü maşınlarla gəldik polisə. Polisə gələndən sonra 8-ci bölməyə gətirdilər. 8-ci bölmədə bizə dedilər ki, siz polislə mübahisə yaradmışsınız. Mən polisə münaqişəm olub, polisə hardasa 535-ci maddə tərkib elədilər mənə və 30 sutqa Sabah İran Məhkəməsinin hökmü ilə 30 sutqa azadlıqdan məhrum elədilər, qeyri-qanuni. Bu apellyasiyada da vəkilim vəsadət qaldırdı şahidlərlə bağlı. Apellyasiyada vəkilim vəsadət qaldırdı, amma apellyasiya məhkəməsi hakimi qərarı yerinə yetirmədi. Sizin döyülməniz, polis bölməsində döyülməniz barədə xəbərlər yayıldı. Sonra da sizin adınızda məktub yayıldı. Bəli. O məktubu siz göndərdiniz? Bəli, o məktubu mən yazmışdım, vəkilimə yazıb vermişdim.
Və mən göndərmişdim o, bəli, o məhkumu mən göndərmişdim, yəni döyülməyimlə bağlı demişdim və yazıb göndərmişdim ki, məni işgəncə belə verdilər, yəni çox şiddətli formada işgəncə verdilər, toka verdi, elektroşokla özümü, mən şiddətli işgəncə verdiyi vaxtı polislər telefonla çəkildi. 8-ci polis bölməsində də məni telefona çəkdilər. Və Sabahi rayon polis idarəsində şəxsən polis rəisi başda olmaqla rəis müavinləri işgəncə verirdilər. Orada yenə telefona çəkirdilər. Sizin yəni zədələrlə bağlı, yəni xəstəxanaya aparılmağınızla bağlı, yəni bu məktubda da göstərilir. Ciddi xəsarət almağınızla bağlı. Deməli məni o işgəncə veriləndən sonra məni apardılar Daxili İşlər Nazirliyinin Binəqədidə yerləşən müvəqqəti saxlama məntəqəsinə. Orada dejur stavada mənə qəbul eləmədi dejurunu, çünki gördü mənim vəziyyətimi, başım partlayıb, sarğılayıb, bədənimdə xəsarət, yəni çox pis, zanzaqlı vəziyyətliyəm. Oran növbəti hissənin rəisi dedi ki, mən bu formada götürə bilmərəm, bunda problem var və təcili tibbi yardım istansiyasına zəng elədi. Təcili tibbi yardım istansiyası gəldi, məni yoxladı, dedi ki, bu hökumət xəstəxanaya qaldırılmalıdır. Və elə də oldu, məni xəstəxanaya, Semaş qadlı xəstəxanaya apardılar, orada həkim baxdı, müayinə elədilər başımın sarğısını bədənimə. Həkim onlara dedi ki, bunun böyründə problem var, bəs ora qan yığılı, bu əməliyyat olunmalıdır. Belə də dedi, sonra elə oldu ki, heç o əməliyyata da bunlar zəng gəldi, necə oldu, əməliyyata ehtiyac olmadı, gətirdilər təzdən məni yenə də Binəqədi təcrixanasına. Üstündən bir həftə 10 gün keçəndən, 5-6 gün keçəndən sonra Daxili İşlər Nazirliyinin hospitalına qaldırdılar. Orada da gəldi həmin formada, müayinə elədilər, baxdılar, elədilər, xəsarətlərimi, dərd orası xəsarətlərimi bunlar görə-görə, xəsarətlərimi görə-görə, heç bir qeydiyyata almırlar. Elə bil ki, belə boş verirlər də, yəni elə belə bir, o elə olası bir şeymiş bu. Bu nə, hansı bu qaydalara sığır, bilinmir bu. İnzibati həbslərlə bağlı adətən şikayət veriləndən dərhal sonra apellyasiya məhkəməsi olur. Amma sizin apellyasiya məhkəməsi xeyli uzandı, 10 gündən artıq uzandı. Çox. Apellyasiya məhkəməmi mənə çıxartmırdılar ki, çünki yeriyə bilmirdim. Uzatmağı səbəbi o idi ki, çünki yerimə məhdudiyyəti qoyulmuşdu, yeriyə bilmirdim də, yəni xəsarətimin itməyini gözləyirdilər. Bəli, 20 günə az qalmış, hardasa 18-19-cu günü mən apellyasiyaya getdim. 19-cu günü, bəli. Gələndən 11 gün sonra idi, 19 gündən sonra mən apellyasiyaya qaldırdılar ki, biraz ayağımda problemlərim şey olsun. Yenə də qədər xəsarətlər var. Əməliyyat olunmalıyam, əməliyyata hökmən buradan həbsdən də azad oldum, gedəm gələk 3 günə, 4 günə əməliyyat olunam. Çünki orada başqa-başqa işgəncələri yerləri də qalır, bu dərəcədə adama işgəncə verməzdilər. Yəni, qınayanlar da oldu sizi, yəni yerlərinizdən ki, bu lazım deyildi. Ondan sonra əzamından başqa səlyanlı yox idimi? Belə bir sözlər də sosial şəbəkədə o, deməli, o bir dənə Bakı Post saytı var. Mən bilə deyirlər, ya YouTube-dadır, ya Google-da haradasa axtarırsam. Mənlə bağlı çox belə negativ sözlər yazıb, paylaşım, şəkilimi qoyub, paylaşım qoyub, aləmi özümü təhqir eləyib. O yazdığı ifadələrin altına kimlərsə şərh yazır tanıyanlar, o şəhər yazanlardan 10 nəfərə yaxın insanı həbs eləyiblər, cərimə eləyiblər. Bir nəfər də bugünləri mənim qonşum Ruslan Quliyev Ruslan bugünlə 20 sutka həbsdədir. Deməli onu səlyanda o şəhər yazdığına görə Bakı Postun altından şəhər yazdığına görə ki, ayıbdır, belə şeylər olmaz. Onu səlyandan Bakı bilmirəm hansı idarəsə gəlib səlyanda həbs eləyiblər, gətiriblər Bakıya, Bakıda 20 sutka veriblər. O bugünləri Ruslan Quliyev bir dəqiqə Bakı Binəqədi təcrixanasındadır. Deməli, bu məsələ uzanır hələ də. Bəli, uzanır, bəli. Özü necə? Yəni, peşman deyilsiniz əməl? Hətta, heç var, heç var. Araşdırılmasında davamçı olar. İndi o, siz, mən burdan həbsimlə bağlı, mən haçan həbs olmuşam, burdan mən təşəkkürümü göndərirəm öz rayonuma, Səlyan cəmatına. Mən həmişə bütün həbslərimdə mənəvi dəstək olublar, dayaq olublar. Hamısına öz təşəkkürümü bildirirəm. İndi o Səlyandan kimlərsə yazırsa, o necə yazır, necə yazmırsa, o nə danışırsa, onlar öz işləri ilə məşğul olsunlar. Onlar bilinir kimdir, aqibətləri də bilinir kimdir. Onlar heç o qədər də. Əsas odur ki, rayon cəmatı, rayon ictimaiyyəti bunu qəbul elədi və mənim artıq hər zaman
əvvəl kimi dayağımdadılar. Təşəkkür edirəm Səlyan cəmaatına və təşəkkürümü bildirirəm burdan partiya sədrimə, Əli bəyə. Təşəkkürümü bildirirəm Milli Şuraya, Azərbaycan Demokratiya, Rifah, Müsavat, bütün üzvlərə, qadınlar, cəhbəyə qadınları, hamısı mənə bu həbsimlə bağlı olunan həbsdə məni müdafiə ediblər. Hamısına bir-bir öz adımdan, ailəm adından təşəkkürümü bildirirəm, minnətdarlığımı bildirirəm. Sağ olun.